sərgisi işə başlayacaq. Sərgidə 28 ölkədən 3 şirkətin iştirakı nəzərdə tutulub. İlk dəfə olaraq Əfqanıstan, İtaliya və Amerika Birləşmiş Ştatlarının milli qrupları da iştirak edəcəklər. 19-cu Beynəlxalq Telekommunikasiya və İnformasiya Texnologiyaları sərgisi dekabrın 2-sindən 5-inə dək davam edəcək. Bununla bağlı keçirilən tədbirdə Rabitə və İnformasiya Texnologiyaları Nazirinin müavini Elmir Vəlizadə bildirdi ki, əsas məqsəd yerli şirkətlərimizin qazandığı uğurları nümayiş etdirməkdir. Bu ilki sərgidə ilk dəfə olaraq start-up layihələri, həmçinin yeni texnologiyalar parkı təmsil olunacaq. İlk dəfə regional internet idarəçiliyi forumu da keçirilsin. Məhz bu da deməli Bakutel çərçivəsində keçirilən tədbirlərdən biri olacaqdır. Bu tədbirə də güman edirik ki, xarici ölkələrdən də qonaqlar gələcək. Bu da çox maraqlı tədbirlərdən biri olacaq. Tədbir çərçivəsində kiber təhlükəsizlik üzrə beynəlxalq konfrans da keçiriləcək. Beynəlxalq Telekommunikasiya İttifaqının təşəbbüsü ilə reallaşacaq konfransda müxtəlif ölkələrin rabitə və informasiya texnologiyaları nazirləri əməkdaşlıq imkanları, problemlər və digər məsələləri müzakirə edəcək. Bundan başqa ölkəmizdə ilk dəfə regional internetin idarəçilik forumu da təşkil olunacaq. Sərgi çərçivəsində Azərbaycan, Amerika Birləşmiş Ştatları informasiya kommunikasiya texnologiyaları forumu, ölkəmizlə İtaliya arasında B2B tədbiri, eləcə də Cənubi Koreyanın informasiya və təhlükəsizlik Ölkəsinin agentliyi ilə növbəti dəyərmi masa keçiriləcək. Quraman Məmmədova, Carçı.